Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci sinif riyaziyyat dərsliyi kitabından səhifə 48-də olan mövzunun və çalışmaların izahını verəcəm. Deməli, mövzumuz natamam kvadrat tənliklərdir. Biz artıq kvadrat tənliklərin necə yazıldığını, yəni hansı tənliklərə kvadrat tənliklər deyilir, bunları öyrəndik. Bəs natamam kvadrat tənliklər necə olur? Bu mövzuda da bununla tanış olacaq. Burada əvvəlcə bir araşdırma var, gəlin ona baxaq. Deyir, fizika dərsində topu şəkildə göstərildiyi kimi səth üzərində diyirləməklə təcrübə aparıldı. Hərəkətə başladıqdan tez saniyə sonra topun olduğu hündürlüyün h bərabərdir. Deməli, h bərabərdir. Mənfi 4,9 t kvadratı üstəgəl 4 hündürlüyü ilə tapıla bilildiyi müəyyən edildi. Topun neçə saniyə sonra yerə çatdığını tapmaq üçün h bərabərdir 0 qəbul etməklə alınmış bu tənliyi həll etməliyik. Deməli, mənfi 4,9 t kvadratı üstəgəl 4-ü 0-a bərabər edirik və burada t-nin qiymətini müəyyən edərək topun neçə saniyə sonra yerə çatdığını tapa bilərik. Burada mənfi 4,9 t kvadratı bərabərdir 4-ü əks işarə ilə keçirdirəm. Deməli, sağ tərəfə mənfi 4 edir. T kvadratı bərabərdir. Mənfi 4 bölünsün, mənfi 4,9. Deməli, hər ikisi mənfi olduğuna görə bu müsbətə çevrilir. Olur, 4 bölünsün, 4,9. Buradan da T nəyə bərabərdir? Kök altda 4 bölünsün, 4,9. Bu da bərabərdir, deməli, 4-dən kök 2 çıxır. 4,9-u da 49 vurulsun, belə yazaq da, 49 vurulsun 0,1 yazsa. Gəl bunu 0,49 vur 10 kimi yazaq. Bu da bərabərdir, deməli, 2 bölünsün, 0,49-dan 0,7 çıxır, 10 qalır kökün içərisində. Burada istəyirsiniz, sürət və məxrəci rəsanlıqdan azad edə bilərsiniz. Daha doğrusu, məxrəci rəsanlıqdan azad edə bilərsiniz. Neyini edək? Məxrəci və sürəti kök altda ona vururuq. Və burada nə alınır? Kök altda onu kök altda ona vuranda 10 eləyir. Onunla da 2 ixtisar gedir. Burada 5 qalır, burada 1. 5-i də 0,7-yə vuranda eləyir. 3,5-də kök altda 10. Bu şəkildə də saxlaya bilərsiniz. Və yaxud da məxrəci onluq kəsirdir də yazaram 10-da 35-də kök altda 10, 10-da sürətə qalxsa olacaq 10 kök altda 10 bölünsün 35. Bu şəkildə deməli neçə saniyə sonra topun yerə çatdığını tapmış olduq. Baxaq indi deməli natamam kvadrat tənliklərin nə olduğuna. Deməli necə olur natamam kvadrat tənliklər? Tam kvadrat tənliyin gəlin düsturunu yazaq. Deməli, dedik ki, tam kvadrat tənliyi necə idi? Ax kvadratı plus bx plus c bərabərdir 0 və burada a 0-dan fərqli olurdu. Bu cür tənliklərə tam kvadrat tənliklər deyilirdi. İndi, burada b və c əmsallarından heç olmasa biri 0-a bərabər olarsa, bu zaman natamam kvadrat tənliklər yaranır. Əvvəlcə gəlin, hər ikisini 0-a bərabər edək. Həm B 0-a bərabərdir, həm C 0-a bərabərdir. Bu zaman tənliyimiz necə olur? Olur AX kvadratı bərabərdir 0 şəklində. Çünki B-ni 0-dır da, 0-x zamanında 0 elədi, C də 0-dır və yerdə nə qaldı bir dənə? AX kvadratı. Yəni AX kvadratı bərabərdir, oldu 0. Və bu tənliklərin, deməli, bu tənliyin həllinə baxaq. Bu birinci tip haldır. Həm B, həm C 0-a bərabər olan haldır. Deməli, bu tənlikdə bilirik ki, mütləq A 0-dan fərqlidir də. Bunu biz əvvəldən şərt qoymuşduq kvadrat tənliklərdə. X kvadratı nəyə bərabər olur? Hər tərəfi elə bir ki, A-ya bölürəm. AX kvadratını A-ya böləndə X kvadratı, 0-a A-ya böləndə 0 və buradan da X alıram ki, 0-a bərabərdir. Deməli, bu tənliyin həlli nə oldu? 0 oldu. Yəni, həm birinci kökü, həm ikinci kökü. Yəni, hər iki kökü 0-a bərabərdir bu tənlikdə. Sonra, bu birinci hal. İkinci hala baxaq. İkinci halda tutaq ki, B 0-a bərabərdir. Yalnız B. C 0-dan fərqlidir. Onda olur AX kvadratı plus C bərabərdir 0. B 0 olduğuna görə X də yuxa çıxdı və bu şəkildə həm AX kvadratı qaldı, həm C.
Burada həll necə olur? AX kvadratı bərabərdir. S-ni əks işarə ilə keçirdirən bərabərliyin sağ tərəfinə. X kvadratı bərabərdir. Mənfi S böl A olur. Burada uşaqlar, diqqət eləmək lazımdır ki, S ilə A müxtəlif işarəli olsun. Nəyə görə? Çünki eyni işarəli olsa, x kvadratı mənfi ədədə bərabər olacaq. Tutaq ki, S 3-dür, A 2-dir. Mənfi S bölü A neçə olacaq? 2-də 3. Görsün, mənfi ədəd oldu. Və yaxud da hər ikisi mənfi olsun. S mənfi 3 olsun, A mənfi 2 olsun. Onda yenə də burada mənfi 3 bölü mənfi 2 olacaq. Mənfi 3-ü mənfi 2-yə böləndə bu eləyəcək müsbət. Yenə də nəticəmiz mənfi 2-də 3, yəni mənfi ədəd olacaq. X kvadratda biz bilirik, yaxı ki, mənfi ədədə bərabər ola bilməz. Ona görə də burada mütləq şərt qoyuruq ki, S ilə A müxtəlif işarəli olmalıdır. Əgər müxtəlif işarəli olsa, X1 deməli, bərabərdir mənfi kökatda mənfi S böl A, X2 də bərabərdir müsbət kökatda mənfi S böl A. Bu da bunun kökləridir. Üçüncü halda isə S sıfıra bərabərdir. Bu zaman tənliyimiz olur AX kvadratı plus B bərabərdir sıfır şəklində. Bu tip tənlik daha doğrusu BX. Bu tip tənliklərdə isə nə edirik? X-i mötərizə xaricinə çıxardırıq. Mötərizə içərisində nə qalır? AX üstə gəl B. Görürsünüz, X hər ikisində iştirak edir. Mötərizə xaricinə çıxartdım. Buradan da kökləri tapıram ki, X1 bərabərdir sıfır. AX plus B bərabərdir 0 olanda isə AX bərabərdir B-ni keçirdirən bərabərliyin deməli, sağ tərəfində mənfi B olur. X2 də bərabərdir mənfi B böl A. Deməli, bu da üçüncü halda tənliyin kökləri olmuş olur. Belə uşaqlar, mövzu izahımız bu qədər. Gəlin... Çalışmalara baxaraq bunların hər birinə aid nümunələr işləyək. Mövzu izahında var bunlara aid nümunələr. Mən de nümunə işləmədim. Gəlin misallar üzərində göstərək həllərini. 5-ci tapşırıqda deyir ki, tənliyi həll edin. 1-ci tənliyimiz 2x kvadratı bərabərdir 0. Bu hansı haldır? Burada B, S 0 olan haldır. Bax, bu haldır. Bu halda x kvadratı nəyə bərabərdir? 0-ı bölürəm 2-yə 0. X də bərabərdir 0 ilə. Tənliyin bir dənə kökü var, o da 0-dır. İkinci, x kvadratı çox 16 bərabərdir 0. Bu hansı halda? Burada olmayan nədir? B-dir də. B 0-dır deməli. Bu iki, bizim digər halımıza uyğun gəlir. Üçüncü halımıza. Burada x kvadratı nəyə bərabərdir? 16-nı işarəsini dəyişib keçirdirəm sağ tərəfə. X də nəyə bərabər olur? Plus, minus 4. Əgər x kvadratı 16-dırsa, x plus, minus 4-ə bərabər olur. Yəni, həm mənfi 4 ola bilər, həm müsbət 4 ola bilər. Üçüncü də, mənfi 2x kvadratı bərabərdir, mənfi 50-yə. Uşaqlar, burada dəyişik heç bir şey yoxdur. Görünüş olaraq sizi çaşdıra bilər. Elə bir ki, 50-ni bu tərəfdə də yaza bilərdilər. İndi bərabərliyi bu tərəfdə keçirdiblər. Elə bir ki, bu misal belədir. 2x kvadratı üstə gəl 50 bərabərdir 0. Sadəcə 50-nin işarəsini dəyişib elə hazır olaraq bərabərliyin sağ tərəfində veriblər. Bu bizim elə həllimizi asanlaşdırır. Elə keçirtmiş olaraq veriblər. Onda x kvadratı nəyə bərabərdir? Mənfi 50-ni bölürəm mənfi 2-yə eləyir 25. Buradan da x-i tapıram ki, x kvadratı 25-dirsə x neçə ola bilər burada? Həm mənfi, həm müsbət 5 ola bilər. Yəni, plus minus 5. Plus minus 5 yazmaq o deməkdir ki, yəni, tənliyin kökləri mənfi 4 və müsbət 5. Yəni, daha doğrusu, mənfi 5 və müsbət 5-dir. Burada da mənfi 4 və müsbət 4-dür. Burada da, yenə də, hər iki kökü 0-dır. Burada birinci kök də 0-dır, ikinci kök də 0-dır. Yəni, bir dənə kökü vardır, o da 0-dır. İkisi də eyni olduğuna görə bir kökü var demək kifayətdir. Üçüncüdə isə verilib 8x kvadratı bərabərdir 2x kvadratına. Deməli, burada nə edirik? Əvvəlcə 2x kvadratını keçirdirik bərabərliyin sol tərəfinə. İşarəsini dəyişib təbii ki. 8x kvadratından 2x kvadratını çıxanda qalır 6x kvadratı bərabərdir 0-a. Bu da elə ax kvadratı bərabərdir 0 kimi həll olunur. X kvadratı bərabərdir. Hər tərəfə əvvəlcə 6-ya bölürəm. 0 edir və tənliyin yeganə bir kökü var, o da 0-dır. 5-ci-də x kvadratı çıxılsın 3 bərabərdir 0. Buradan x kvadratı bərabərdir. Əvvəlcə 3-ü işarəsini dəyişib keçirdirəm sağ tərəfə. X də burdan nəyə bərabərdir? Yəni x kvadratı nə var? 3-ə bərabər olur. X plus minus kökətdə 3 olanda.
Yəni bu tənliyin kökləri mənfi kökətdə 3 və müsbət kökətdə 3-dür. 6-cı 2x kvadratı üstə gəl x bərabərdir 0. Bu da ax kvadratı üstə gəl bx bərabərdir 0 tənliyi kimi əllə olunur. X-i mürtəzə xaricdən çıxardırıq. 2x üstə gəl 1 bərabərdir 0 olur. Burada hasil nə vaxt 0 olur? Vuruqlardan hər hansısa biri 0-a bərabər olarsa. Birinci kökü olur ki, x bərabərdir 0. İkinci kökündə 2x plus 1-i 0-a bərabər edirəm. 2x bərabər olur mənfi 1-ə. X də bərabər olur mənfi 2-də 1-ə. Deməli, tənliyin 2 kökü var. 1-i 0, 1-i mənfi 2-də 1. 7-ci-də deməli, verilib 2x kvadratı üstə gəl 8 bərabərdir 0-ə. Burada 2x kvadratı bərabərdir 8 işarəsini dəyişib keçirdirəm. Deməli, sağ tərəf olur mənfi 8. X kvadratı bərabərdir. Mənfi 8-i 2-yə böləndə edir mənfi 4. Burada baxın uşaqlar, x kvadratı bərabərdir mənfi 4. Yəni, kvadrat mənfi bir ədədə bərabər olubdur. Bu isə mümkün deyil. Çünki heç bir ədədin kvadratı mənfi ədəd eləmir. Ona görə də bu misalın həlli olur boşçuqluq. 8-ci də 3x bərabərdir 2x kvadratı verilibdir. 3x, 2x kvadratının işarəsini dəyişib keçirdirəm sol tərəfə və burada x ortaqdır. Mürtəzə xaricdən çıxardığında 3 çıx 2x bərabərdir 0 qalır. Və bu tənliyin deməli 2 dənə kökü olur. Birinci kökü x1 bərabərdir 0. Bu nəyə görə? Dedik ki, ax kvadratı üstə gəl bx bərabərdir 0 tənliyi kimidir də. Burada hasildir. Hasil nə vaxt 0-a bərabər olur? Vuruqların hər hansısa biri 0-a bərabər olarsa. Ona görə də bir dəfə x-i 0-a bərabər edirik. Bir dəfə də digər vuruqu, yəni 3 çıxılsın 2x-i 0-a bərabər edirik. Buradan da olur 2x bərabərdir 3-ə, x də bərabərdir 3-ü 2-yə böləndə 1 tam onda 5-ə. Bu şəkildə deməli tənliyin 2 kökü olmuş oldu. Növbəti baxaq 6-cı çalışmaya. 6-cı çalışmada isə A bəndində verilib 4x kvadratı bərabərdir 8-ə. Burada əvvəlcə hər tərəfi 4-ə bölürəm. X kvadratı bərabər də olur. 8-i 4-ə böləndə eləyir 2. X də nəyə bərabərdir? Plus, minus, kökətdə 2. Yəni, bu tənliyin kökləri mənfi kökətdə 2 və müsbət kökətdə 2-dir. Sonra B bəndində x kvadratı bölünsün 25, çıxılsın 4, bərabərdir 5 verilibdir. X kvadratı böl 25-i saxlayıram. Çıx 4, çıx 5. 5-i də keçirdim. Gəlin 4-ü keçirdirəm. 4-ü keçirdirəm elə sağ tərəfə. 5 üstə gəl 4 olur. X kvadratı bölünsün 25, bərabərdir. 5-in üstə 4 gələndə 9-a. Buradan da x kvadratı nəyə bərabərdir? 9 vur 25-ə. Kök çıxardıram. X 1, 2, plus, minus götürürəm. 3, 9-dan kök 3 çıxır. 25-dən də kök 5. 3-ü 5-ə vuranda 15. Deməli, 9 vur 25 hasiləndən kök plus, minus 15 çıxır. Yəni, həm mənfi 15, həm müsbət 15 bu tənliyin həllidir. Növbəti C bəndinə baxsaq. Deməli, 7x kvadratı çıxılsın 10, bərabərdir 18 verilibdir. 7x kvadratı nəyə bərabərdir? 18 üstə gəl 10-a. Onu keçirdim sağ tərəfə. 7x kvadratı bərabərdir. 18-in üstünə 10 gələndə 28. X kvadratı bərabərdir. 28-i bölürəm 7-yə 4. X də buradan bərabərdir. 4-dən kök çıxardıram. Plus, minus 2 olur. Baxaq D bəndidə. Bunları göstərək, siləyək, sonra keçək D bəndidə. Deməli, D bəndində gəlin elə bu misalın ardı ilə gedək. Neynirik? 6x kvadratı üstə gəl 3x. 3x kvadratın işarəsini dəyişib sol tərəfə keçirdirəm. X-i də işarəsini dəyişib sol tərəfə keçirdirəm. Burada indi 6x kvadratından 3x kvadratını çıxanda eləyir 3x kvadratı oxşarədləri islah edirəm. 3x-in üstünə x gələndə eləyir 4x bərabərdir 0-a. Buradan da x ortaqdır. Mötəzə xaricinə çıxardıram. Onu da köklər neçə olur? 1-i 0 olur.
Biri də 3x 4 üstə gəl 4-ü 0-a bərabər edirəm. 3x bərabərdir mənfi 4-ə. X də bərabərdir mənfi 3-də 4-ə. Yəni mənfi 1 tam 3-də 1 olur. Deməli, tənliyin 2 kökü oldu. Növbəti E bəndinə baxaq. E bəndində 2x kvadratı çıxılsın 18. Gəlin, belə eləyək. 18-i çalışmanın ardını yazıram, bir də köçürmürəm. 3x kvadratın işarəsini dəyişib sol tərəfə keçirdim. 18-i də işarəsini dəyişib keçirdim sağ tərəfə. Deməli, burada nə oldu? Mənfi x kvadratı, 2x kvadratından 3x kvadratını çıxan deyilir, mənfi x kvadratı bərabərdir. 7-in üstündə 18 gələndə elədi 25. X kvadratı onda nəyə bərabərdir? Mənfi 25-ə. Bəs uşaqlar, kvadrat mənfiyə bərabər ola bilərmi? Xeyr. Bayaq da dediyimiz kimi, heç burədədin kvadratı mənfədə də eləmir. Ona görə də bu tapşırığında həlli olur boş çoxluq. Bir də F bəndindən baxıram. X kvadratı bərabərdir 2X kvadratı üstə gəl 2X. X kvadratı çıx, 2x kvadratı çıx, 2x. Bütün dəyişənləri keçirdim sol tərəfə. X kvadratından 2x kvadratını çıxanda mənfi x kvadratı qalır. Çıxılsın 2x bərabərdir 0-a. Hər tərəfi gəlin mənfiyə bölək. Nə edir? X kvadratı üstə gəl 2x bərabərdir 0-a. X-i ortaq vuruq olaraq mürtəzi xaricinə çıxardıram. Buradan da 2 kökü olur. Biri 0, digəri isə x plus 2-ni 0-a bərabər edəndə İkinci kökü də olur, mənfi 2. Deməli, bu tənliyin 2 kökü var. Biri 0, digəri mənfi 2. Belə uşaqlar, səhifə 48-də olan mövzu izahını və bu mövzuya aid olan, bu səhifədə olan çalışmaların izahını yekunlaşdırdıq. Bu videomuz da bu qədər. Sağ olun.